gəlib çıxmışıq biləcəriyəm Günayın evinə həftənin ikinci günüdür və Günay ikinci gün ikinci iştirakçı olaraq yarışır. Görək dünən heç nəyi bəyənməyən Günay bugün özü nə performans göstərəcək. Salam, hoş gəlmişsiniz. Təşəkkürlər, siz necəsiniz? Sağ ol, gedirik markete. Bəli, bəli, hazıram. Gəyib də tutqamı yenib gəlirəm. Get, yenib gəl. İrad bildirdi ki, süfrə yoxdur. Bizdə normalda yəni ki, süfrə olmasaydı da, yəni ən azı bunun qədər, bundan da yaxşı idi. Masaya gəldikdə isə qarma qarışıq, göz yorucu. Süfrəsi belə, həqiqətən də Günay xanım demişkən, saysaq çox səbiyyəsizdir. Məsələn, qaşıq çirkdirdi. Bunu Sultan da yaxşı bilər. Məncə səncal sağda olmalıdır. Elə ikisi də. Qabına irad tuturdun. Bugünkü gündə sənin süfrəyə qoyduğun çörək qabı mətbəx çörək qabısıdır. Qonaq üçün deyil. Gəlçən buradan baxıram, məsələn, yəni kələdir. Bizdə duzlu ilə təzə xiyar eyni bir yerdə olmur. Bir də ki, üstündəki göyərtilər çox iri iridir. Çoxdur, həm də çox iridir. Görünüş çürümüş kimi görsənir. Qonaq qarşısına çıxarılacaq bir söz deyil. Ona görə danışanda düz danışmaq lazım. Sabah sənin evində görərik. Əgər siz də yarışmamızda iştirak eləmək istəyirsinizsə, onu da ekranda gördüyünüz Instagram səhifəsinə və elə yenə də ekranda gördüyünüz telefon nömrəsinin WhatsApp-ına özünüz barədə məlumat yazın. Gəlin, yarışmamızda iştirak eləyin. Bilmək olmaz, bəlkə qalib elə siz özünüz olacaqsınız. Qalibləri isə çox gözəl hədiyələr gözləyir. Bir-birindən fərqli məişət əşyaları. Qatılın yarışmamıza, qalib olun. 10 dəqiqə ərzində bütün alışverişi çatdırmalısan. Nə qədər tez bitirsən, burada qalan vaxt evdəki vaxtının üstünə gəlir. Daha yaxşı. Vaxtı quraq. 18-də stopdur. Getdi. Tamam. Bura kim baxır? Zəhmət olmaz, 3.99 qəpliyi var, ondan verin də. Kim baxır? Dayı, dayı, bağışla, bağışla, bağışla. Mənim də kloq verin, çox xaric edirəm. Kloq, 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 kloq. Masanın olmazsa olmazı. Çox vaxt dirilsəm ki, yaşıncə, get, get, get. Heç nə almamısan ki, çörək yanır. Aaa, çörək getdi. Çörək haradadır, çörək, çörək. Yadına nəsə düşdü? Aman, nə düşdü? İçini yaptıq, şeylər yadıma düşdü. Vaxta görə yəni çatdıra bilmədim. Bazarlığımızı elədik, gəldik. İndi yeməyə bişirəcəksən, amma yəni şiriniyyata nəzərdə tutduğun ərzaqları almağı unutdun. İndi evdəki ərzaqlardan nə çıxarda biləcəksənsə ortaya, daha artıq onu özün bilərsən, eləməsən də yəni avtomatik sıfırlanacaq şiriniyyata verilən xallar. Menyunda nə idi? Menyuda toyuq şorbası. Toyuq şorbası, aha. Bəli, bəli. Sozu belə deyək. Fransız mətbəğinə aid jülyen. Fransızların mətbəğidir. Bilinçik, şiriniyyat bilinçik. Marketdə vaxtın qalmadı da, 10 dəqiqənin onu da sərf elədin. Evdə də saat yarım vaxtın var. O saat yarıma yeməyi bir də bişirməlisən, masanı da hazırlamaq nəzərdə tut, o həmin saatin içərisindədir. Sənin bir saat yarım vaxtın getdi. Buyur, başla. Birinci nədən başlayacaqsan? Birinci toyuq sousundan başlayıram. Buyur. Görək də, görək bu qız nəyə qadirdir. Bugün öz evində necə davranacaqsan Günay? Məsələn, kimsə iradlar bildirəcəksə, kimsə iradlar bildirəcək, yeməyi bəyənməyəcək, necə cavabları verəcəksən? Əlbəttə ki, çünki mənim yeməklərim çox dadlı olur hər zaman. Evdə də elə anam, atam, bacım, elə hər kəs elə onu pişirirəm, verirəm. Bəyənir hamı. Bəyənirlər, bəyənir. Demək istəyirəm, yəni əlvin duzu var. Təbii ki.
Sənə uğurlar arzu edirəm. Təşəkkürlər. İnşallah ki çatdırarsan. İnşallah. Yəni işi gör amma vaxtı da unutma. Narahat saat yarım ərzində masan da hazır olmalıdır yeməklərində. İnşallah. Operatorlarımız buradadır, dayanmadan hər şeyi çəkirlər, göz önündə sən yəni uğurlar. Təşəkkürlər var o mənə. Yeməkləri sosu hazırladın, jülyeni hazırladın, şirniyyatı çatdırmadın. Çox təəssüf. 10 dəqiqə vaxtı qaldı. O 10 dəqiqə ərzində ancaq masanı hazırlamağa çatdıracaq. Şirniyyatı çatdırmadı. Buyur, 10 dəqiqəyə də masanı bitirdin, bitirdin. Bu qabları nə üçündür? 2 yeməyin varsa bu üçüncü bu nəyədir? Bilinçik, əslində bilinçik. O şirniyyatı olunmalıydı, amma... Şirniyyatı şirniyyat masasında qoyarsan, indi qoymaq. Pomidor, xiyar, salat, yeməklərdən başqa, yeməklərdən, menüdə olan yeməklərindən başqa nəyin varsa gətirdiniz. Masaya başqa heç nə qoyulmayacaq. Xeyr. Hə, yəni bircə yeməklərin qoyulacaq. Aha, bəli, bəli. Hə, onu da qonaqlar gələndə qoyacaqsan. Əynivi dəyişmək istəyirsən? Bəli, bəli. Onu da gedə əynivi dəyişməyə 5 dəqiqə vaxtım var, rahat əynivi dəyiş. Dünən əlinin masasında mən dedim ki, nə var ki, nə danışım? Əlinin masasında yəni danışmalı yenə nəsə var idi. Həm də o bir bəydir, onu başa düşmək olar. Bir xanım üçün belə sadə bir masa, gündəlik masa. Bunlar sağda, qalan hamı üçün çəngəl qaşıq solda. 3 solaxay var masamızda bugün. Yenə də çörək qabı, çörək saxlanılan qab. O boyda çörək qabı masanın üstündə. Yəni, bir yarışma masası deyil. Bəyənmədim. Görə iştirakçılar bəyənəcək, yoxsa yox. Gəlmisiniz. Xoş gəldik. Həftəmizin ikinci günü və bugün Günay xanımını dinləyik. Günay, buyursan da qonaqlarımı salamla. Çox sağ olun gəldiyinizə görə minnətdarlığımı bildirirəm. Elə Xəyala xanım sizə də minnətdarlığımı bildirirəm. Və bu verilişə gəlib özümü sınamaq istədim. Sadəcə olaraq özümü sınamaq, yəni bişirdiyim yeməklərin dadına baxmaq. Aydındır. Və ilk olaraq elə sənin yanından başlayaq, saat əqrəbi istiqamətində gedək. Çünki dünən Əlinin evində qonaq olmuşuq. Və Əlidən soruşum ki, Əli necə qarşıladı, qarşılaması necə idi və masası necədir? Mən də sizi salamlayıram, bütün bizi izləyənləri salamlayıram. Yaxşı qarşıladı, qarşılamağını yaxşı qarşıladı. Çox sağ olun. Belə sadədir. Əslində, sadəli gözəllikdir. Belə deyərdim. Amma çox bizdə... da gözəl olmasın, hə? Bəli. Bir əmək səsin, bizdə bir süfrə yox idi da. İrad bildirdi ki, süfrə yox idi. Bizdə normalda yəni ki, süfrə olmasaydı da, yəni ən azı bunun qədər, bundan da yaxşı idi. Sıfıra bərabər dedi. Süfrə. Yox. De çox sadə demək olar ki, nə idi? Çox sadə. Sadə, çox sadə, sıfıra bərabər. Sadəliyi aslında mən su sevirəm. Sadəliyi xoşlayıram. Bəs niyə əlinin evində sevmədin? Sadəcə olaraq əldə nə bilim. Özündə sevir sadəliyi ancaq başqasında. Bəli, bəli. Sonra fikir verdim ki, mən səhv edəməmsə, bunu Sultan da yaxşı biləsin. Məncə səncər sağda olmalıdır. Səncər bu sağda. Elə ikisi də. Bilirəm də, bu sağda olmalıdır. Əslində, mənim üçün sağda qoyub, günlər üçün də sağda qoyub. Digərlərimiz üçün solda qoyub. Sonra duz qabını götürdüm, gördüm altından töküldü duz. Altı prostaki, yəni alan gündə elədir, yəni altı yoxdur onun. Bu belə, sadədir. Günlər, nəyə güldün? Heç nə. Yox, nəsə güldün. Buyur, necə qarşıladı masası, necə edin? Xoş gördü. Qarşılama əla. Səmimiyyəti çox gözəldir. Masaya gəldik deyirsən. Qarma qarışıq.
göz yorucu. Yine olanı deyicam. Dünən, məsəl üçün, sən çörək qabına irad tuturdun. Aha, bugünkü gündə sənin süfrəyə qoyduğun çörək qabı mətbəx çörək qabısıdır. Qonaq üçün deyil. Mətbəxdə istifadə elədiyimiz, normal günlük həyatda istifadə elədiyimiz çörək qoymaq üçün çörək qabıdır. Yığmaq üçün, saxlamaq üçün çörək qabıdır. Bir o. Amma əlinin çörək qabısına irad bildirmişdi. Bəli, bildirmişdi. Sonra salata gəldikdə qarışıq. Məsəl üçün, turşu ilə sviyacı bir yerdə olmamalıdır, ayrı olmalıdır. Çox, bir də ki, çox qarışıq yığmışsan, səliqəsizdir. Sonra boş qabları uyumlu deyil. Başa düşmək olar indi haradasa, amma çox qarışıqdır. Süfrən ləkəlidir. Çox ləkəlidir. Həddindən artıq öz qarşımda belə ləkə var. Mən buradan onu görə bilirəm. Yəni, mənim burada ləkə var. Bax, burada, orada ləkə var. Bax, o tərəfdə sənin öz qabağında. Saymaqla bitmir, amma burada dayansam daha yaxşı olacaq. Hələ dayandım. Hə-hə. Bu hələ dayanmış qalır. Hə, dayandım. Onda davamını Sultan gətirsin. Sultan necə qarşıladı masasını? Xoş gördük ilk öncə. Qarşılaması yaxşı idi, səmiyyəti gözəldi. Ona bir söz olmaz. Süfrəsi belə həqiqətən də Günay xan demişkən, saysaq çoxdur, sərqəsizdir. Məsələn, qaşıq çirklidir. Dirəməndəli irad bildirilmişdir. Qab tozdu. Tozdu, ləkədi, nədir bilmir, amma bir qara-qara neçə şeylər var. Sadəcə, mənim qabım özümdür. Günay xanım demişkən, çörək qabı kutuna dolur. Bakallar düz yığılmayıb, sərqə saxman yoxdur. Hələsə bir dərədə su qoymuş, su bakal olmalıdır, mütünə. İstəkən buradan baxıram, əsələn, ilk hələdir. Bəli, birinci mənə irad olub bildirmişdir. Dünən nə irad bildiribsə, bugün hamısı özündə var. Bəli, mən də bildirim. Tük, mən bunu yiyə bilmərəm. Həyatda ən nifrət elədiyim, iyrəndiyim bir şey, o tüşdü, o da burada var. Mən də bir də qonaqlar gəlməmişlər əvvəlcədən hamısını deyirəm, bir də bunları deyim. Yəni, pomidoru doğramsam belə, pomidorun bu hissələri kəsilməli idi. Bax, o birində də ümumiyyətlə iri-iridir orada. Elə necə var kəsmirsən, oranı təmizləməmsən. Burada duzlu ilə təzə xiyar eyni bir yerdə olmur. Həm də çox səliqəsiz doğranır. Menüsunda bugün Günayın toyuq sousudur, jülyendi və bilinçikdir. Şirniyyatı skuşonkalı, şokoladlı bilinçikdir. Və buyur ilk olaraq yəqin ki, toyuq sousunu gətirəcəksin. Buyur, gətir təqdim elə. Toyuq sousu hazırlayıb, dediyinə görə çox dadlı hazırlayıb toyuq sousunu. Jülyenin də fərqli edib təkcə göbələklə toyuq qatmadan. İndi necə olacaq, nə dərəcdə alınır, deyəndə özünüz qiymət verəcəyiz. Hamı təmizlik işlərinə başladı, belə görürəm. İməcəkdir. Sətdə su dökü. Əgər siz də yarışmamızda iştirak eləmək istəyirsinizsə, onu da ekranda gördüyünüz Instagram səhifəsinə və elə yenə də ekranda gördüyünüz telefon nömrəsinin WhatsApp-ına özünüz barədə məlumat yazın. Gəlin, yarışmamızda iştirak eləyin. Bilmək olmaz, bəlkə qalib elə siz özünüz olacaqsınız. Qalibləri isə çox gözəl hədiyələr gözləyir. Bir-birindən fərqli məişət əşyaları. Qatılın yarışmamıza, qalib olun. Toyuq sousunu təqdim elədim. İlk olaraq görünüşü haqqında danışaq. İlk bu dəfə Sultanla başlayırıq. Sultan, bir suyu elə bil ki, sənin keçən yelişdə qatıldığın noxud sousunun görünüşünü xatırlatdı. Yox, bizim bir iştirakçımız vardı, ya da hər dəfə mərci deyəcəkmiş. Hə, yəni necədir görünüşün? Yaxşıdır, inşallah tadı da yaxşılar. Tamam, çoxdur, belə görünür. Belə də tadına baxar. Niyə gülə-gülə? Yaxşı yoxşamır. Dadına baxa deyək. Gülnar necədir görünüşün? Görünüş bir şey deyil, dadlı bir şeyə oxşuyur. Baxıb dadına deyəcəm.
Əli. Sadəcə gündəlik bişirdiyimiz yemək kimidir. Məsələn, mama evdə bozbaş bişirəndə bax eynidir. Soz bişirəndə. Bax eynidir. Zaten bişirilən yeməklərin hamısı gündəlik bişirdiyimiz yeməklər. Elə deyil. Dünənləri bizdə də elə eyni tema oldu da. Gündəlik bişirilən yeməkdir. Dünənlə plov da ay sağ ol. Hadi gündəlik bişirilən yeməkdir. Ondan ki dedim gündəlik bişirilən yeməkdə. Hadi bir biz ondan ya bir tane söz diyeyim Ali Bey, senin plovundan hiç olmaz geçseydi. Hatta. Görmüşüm. Sen de görürsün. Kaynat, esas odur kaynatmıyım da yani boş boşuna. O neyindir, onu başka cür necə bişirdiler? Ne olmasa baharat vurup, tomat vurup, soğanda vurup, kartofluk. Eşi kızardık, minimsini ağırsa olsun pişirdi. Yani esas da bizim poliyemiz. Kartofluk da kızardım. Kızartmırsan yani. Ezili bözde kartofluk. Yani pişir. Neyse tadına bakarız, bilerek. Esas odur. Ama bizde dediğin şeyleri eynisi burada çıkır. Baxarıq, esas tadıdır. Ya, esas tadıdır təbii. Görünüş de belə orta. Bence de tomatı çok olup, bir deki üstündeki göğertiler çok iri iridir. Çoxdur, hem de çok iridir. Bu xırda olsaydı ve biraz elə belə görünüş için səpilməliydi. İndi ancaq elə yiyəndə göğerti gidecek adamın altında ki göğerti. Buyurun yenə də dadına baxın, sonra danışaq. Dadına baxdıysa toyuq sosunun bir dəfə ilk günlərdən başladıq. Günlər necədir dadı? Görünüşcə pis deyildi, amma sosa görə kartuşka çox əzilib. Bir də tomatı çoxdur, düşməcəliyi var. Əli? Mənim xoşum gəldi. Bəyəndin? Çək birini deyil. Bilirdim olsunuz. İki dəfə deyil. Hər şey yaxşı idi. Əla, xoşum gəldi. Çünki mən açığı xoşlamıram, kartuşka diri qalandı. Belə xoşdur, amma mənim xoşum gəldi. Düzü tomatı biraz çoxdur, biraz tuş məzəli var, amma belə yaxşıdır. Buyur, aç, baz, almaz. Mən isə fikrimi deyim, çox şiddi. Mən şiddi yiyən deyiləm, amma həddən artıq çox şiddi idi. Kartoflar da çox əzilmişdi, elə belə püri halında idi. Və tomatı çox idi, göğərtisi çox idi. Bir sözlə yemək olmaz. Yəni, qonaq qarşısına çıxarılacaq bir söz deyil. Baxmayaraq ki, bizdə bütün yeməkləri pişirmişdir. Hər insanın ağızda da eyni deyil, ah. Bəli. Beş parmağımız eyni olanda insanın ağızda eyni olur. Sənin evinə baxarıq. İnşallah. İnşallah. Baxarıq, onda qiymət verər. Elə günlər sənin də evinə baxarıq. İnşallah. Sabah gələrik. Amma dağına baxarıq. Hələ, bəli. Son yeşin əlbəttə ki, elə də olacaq. Narahat olmayın. İki gündə bundan gördüyümü görürüm. Günay bugün hələ öz evidi sakit yadır. Sabah yərəsiz biləsiz ki, birisi gün. Günay daha belə görəcəksiniz sizə necə lazımdır, hə? Təbii ki. Təbii ki, ben buna təbii bir şeyimə baxıb, təbii ki. Yox, yəni düzə düz. Düzə düz. Bəs Günay, necə olur düzə düz ki, sən dünən əlinin evində heç nəyə bəyənmədin. Bildirdiyin iradları, birə-bir eyni iradları, eyni səhvləri burada eləmişsən. Tələm tələsi ola bilər mənlə. Əli də tələsirdəliyə bir saat baxır elməyib ki. Bak gülüm, sənə bir söz deyim. Süfrənin çikliliyi tələm tələsiyə aliyyatı yoxdur. Sən onu axşamdan hazırlaya bilərdin süfrəmi. İlk növbədə ən böyük səhvin süfrənin çikli olmağıdır. Ləkələrdə. Hətta qarşımda belə o ləkə var. Bu irad deyil. Gözlə görülən bir şeydir. Ona neynəsə... Yəni, sabah sizin evində görərik. Problem yoxdur, yoxdur. Biz sizinədir. İndi deyəcəksiniz ki, biz bəyənmədik filan, sadə yalandan deyirik özümüzdən. Xeyr, düzə düzüyük. Dünən şəxsən əlin evində mən sizə fikir verirdim. Mən nə irad bildirirdim, siz də mən kimi eyni irad bildirirdiniz. Əlbəttə ki, düzdür sən. Və heç bir şeyini də bəyənmirdiniz. Heç bir şeyini. Hal-hazırda amma sizin evimiz deyil biz. Ona görə danışanda düz danışmaq lazım. Sabah sənin evində görərik. Görərik. Təhdidlər. Bu evdə işte, yəni. Görərik, problem yoxdur. Yəni, mən bu verilişə qatılmağım səbəbi olmadı ki, yəni qalma-qallı bir veriliş olsun. Sadəcə, mən əlimin duzuna görə gəldim, yarışdım ki, yəni əlimin duzu var, yoxdur, yəni o barədə. Verilişə ona qatılmağımın səbəbi olur ki, yəni həm əlimin duzu, həm televizorda gördüyüm bəyəndim və ondan sonra qatıldım.
sağ olsunlar. Yəni qırmadılar ki, yox falan. Yəni sağ olsunlar hər cavabımı verdilər. Və biz qatılmaq istəyən hər kəsə hər cavabımı verib dəvət eləyirik və əlinin duzunda yoxdur. İndi verilişin axırında deyəcək əlinin duzu var, yoxsa yox. İnşallah. Gəl duzu bu dəfə ikinci yeməyində yoxlayaq. İnşallah. Jüliyendir ikinci bəli, yeməyi. Bəli, buyur, bu qabları yığışdır, ikinci yeməyimi gətir. Nə qədər dərəcədə Juliyana oxşuyur, necədir görünüşü? İlk bu dəfə Əlidən soruşuruq. Əli, necədir Juliyanın görünüşü? Açığı yalan deməyəcəm, heç vaxt yeməmişəm. Doğrudan? Bəli. Açığı göbələrlə olan heç bir şey sevmirəm. Hı. O yüzden mən pas. Mən əksinə, göbələrlə olan hər şeyi çox sevirəm. Bütün yeməkləri göbələyi çox sevirəm. Fikrim axırda deyəcəm, buyur. Mən bir söz deyə bilmək istəmirəm, yəni bir söz demək istəmirəm. Dadına baxaq inşallah. Buyur, günlər. Mən də dadına baxaq, belə... Görünüş... Ürək açıcı deyil. Ürək açıcı deyil. Çürümüş kimi görsənir. Sən onun üstünə Holland fendiri vurmuşsan. Bəli, mən üstünə vurmuşam. Bəs niyə elə duru qalıb? Holland fendiri axı qurumalıdır üstündə. Yəni, əriyib belə sonra bəlkə... Bəli, əriyib elə olubdur. Bəs niyə elə... Ondan sonra onu qabdan götürəndə, qaba vuranda əli olur. Üstündə Holland pendirdən çox. Bu üstünə Holland pendiri vurandan sonra Holland pendiri əriməlidir, sonra da üstünü belə bütöv tutmalıdır. Bu amma duru qalıb. Elə bil ki, o bistroqonov deyirlər də, toyuqdan da var, malatiyyəndə, onu oxşuyur daha çox. Nəinki jülyen görüntüsünə. Qaymaqlı belə ət eləyirləri, onu oxşuyur. Amma bunda da ət yoxdur tərkibində. Toyuq da yoxdur, heç tikət də yox, mal əfi də yoxdur. Təkcə göbələkdir. Təkcə göbələ. Buyurun, çəkin dadına baxın. Bəlkə dadını bəyənəcəksiniz. İndi görünüş bəlkə də oğlan oxşamır, amma bəlkə dad olaraq elə jülyen dadı olacaq. Buyurun. Jüliyenin dadına baxdınız və bu nə narazı üz mimikasıdır Gülnar? O deyil. Sən yaxşı qızsan Gülnar. Bəli, mən yaxşı qızam. O deyil. O Jüliyen deyil. Və hansı Jüliyendir? Çürümüş, belə deyək də, pişməmiş göbələk. Çox çürüyüb, yağı da çox bilməmi də bu yağdır. Yoxsa nədir? Bilə, indi başqa bir tamberdir, çox da duzdur. Tərkində Holland pendiri var. Düyüyünlə gözəl olur. Düyüyünlə bu... dediyim bir strogon. O, arada bundan da olur da, geçəm. Olmaz. Mən yemişəm. O öz üstün daha da bilir. Mən yemişəm, elə yemişəm. Qırağına da şey kimi qoyursam, əlavə. Elə olur. Hə, nəysə, tələblər. Holland pendirinin belə quzun... Belə sarı yağı çıxmır. Duru yağla eləmsən sən bunu. Aha. Duru. Təkmə duru yağ təkdir, tam başqadır duru yağla yəqin olduğuna görədir. Çox duzludur. Yəni o deyil də görünüş cəhətdən də ürək açıcı deyil. Demək məcburiyyətindəyəm. Əli, ilk dəfə idi göbələyi yeyirdin. Sevmirsən göbələyi yeməkləri. Bu necə idi? Yəni, bundan sonra, aha, daha bundan sonra göbələk yiyəcəm deyəcəksən, yoxsa... Bu yeməyi ümumiyyətlə yeməmişəm heç vaxt. Dadı necə olur deyə bilmirəm. Yalandan deyə bilmərəm ki, bu belədir, elədir, yox. Görünürsə, açığı ürək açıcı deyil. Yəni, bir varadan yeməyi görər, bəyəkçik soz məsəl üçün, gördüm və onu yedim də. Yəni, desəm də gündəli bişirdiyimiz yeməkdir hətta, amma xoşum gəldi və dedim, xoşum gəldi. Bunu yeməmişəm deyə bilmərəm. Müqayisə eləyə bilmirsən. Bəs dad olaraq necə bəyəndin? Yox. Və peşəkar aşbaz. Bir söz deyim, yəni bir söz tapıb deyə bilmirəm. Dur yağlar üzdə diyanıb. Bir söz deyim, bir söz tapıb deyə bilmirəm. Dur yağlar üzdə diyanıb, göbələk ölməyib. Jülyen mənim sevdiyim yeməkdir. Hər zaman da mənim müəlliməm var, hər dəfə məndə bişirdirir Jülyen üçün. İminovu ləzzəti alsın deyənə.
O deyil. O deyil, yani Juliana diye bir şey yoktur. Aşbaz ola bilirsin, ama ben aşbaz değilim. Ben özüm bacarığımı da aşbazlıktan getmir söhbət. Aşbazlıktan söhbət gelir. Biz siz ne yoxşadı, kaş yoxşadı? Sen pişirersen biz de adına bakarız onda. Eğer istesin. Sen əlavə ikram kimi, bak senin menunda 3 yemeği var. Düzdür mü? Sen əlavə 3 yemeğden başka, həmin saat yarımın içerisinde yok. Ondan əvvəl də yani bu. İstesen Julien hazırlaya bilirsin ki nümunə kimi göstermek için ki. Göstermek için ki Julien belə olur. Göster. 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 Mənim sən əl yoxşadı. Cidden. Şah kaysat olur ha yani. Bir gün sənin evinde olacak, onda bakacak sənin evine. Günaydan xəbərdarlıqlar, təhdidlər. Duru, yağ çok yağ üzdədir. Yağ üzdədir. Yağ üzdədir. Mən görsəm, mənim bacardığım bu qədərdir. Bir söz demirik ki, bir defa gələcəm, əllərini sağlıq, dəyərləndirəcəyik. Orada baxacağım bunun adına, görün bəlkə sən hər dördüncü gün eləyəcəm. Zaten dördüncü gün eləyəcək. Yox, dördüncü gün onun özünün ayrıca menüsü var. Ama menüdən əlavə onu ikram kimi də sizə hədiyyə kimi. Elə eləsin, biz dadına baxarıq, görəm mənim elədim Julien yaxşı idi yoxsa sütarı yox, mən ona görə demirəm, yəni yeməmişəm, əslində dadını bilmirəm. Dostlarımıza rəy bildirdim, mən rəy bildirə bilmirəm, çünki dadını bilmirdim. Bax, mən sənə deyim ki, Julien mənim ən çox sevdiyim yeməklərdən biridir. Elə yeməklər var ki, Sezar salatıdır məsələn, Julien'dir. Ben yuxarıc mətbəxə belə sevirəm, suşidir. Yəni ki, çox, çox sevirəm. Julien də çox dadlı bir şeydir əslində. Ama indi sən ilk dəfə deyirsən, bilmirsən, bu o deyil. Dediğim, yani, bu o Julien deyil. Sən əsl Julien'i yesən, sevərsən məncə. Yəni mən də onu deyim ki, yəni qaymaq yağını buraxmıyor. Məsələn, mən Julien'i eləyəndə ona toyuq filesi də, file də qatıram. File ilə göbələ bir yerdə çox dadlı olur. Sonra onun üstünə, axırda mayonezi vururam. Mayonezi vuranda onun üstünə. Necə ki halva qovurursan, şərbətin tökən kimi yağın buraxıra. Mayonezi də vuran kimi yağın buraxır. Yağlar qalır kənarda və onu götürürsən, o artıq yağsız olur. Bu cür nə yağ salmır. Sən mayonez yox, qaymaq vurmusan, o yağın buraxmayıb və o qaymaq da bunu o beef stroganoff-a daha çox oxşadır, nəinki Julien'ə. Çürütməyib. Əslində qaymaqla olanda elə belə olur. Amma bu Julien olmur artıq. Mənim Julien şamda çürmüş bunu gəlir. Bəlkə indi Julien'i qaymaqla yeyənlər də var, daha yaxşı alınır, səndə alınmayıb. Yəni görsən, hətta qıraqdan baxanda elə doxşur ki, üstünə bəlkə də yumurta vurmuşsan. Elə doxşur ki, məsələn, yumurtanı çalıb vurmuşsan və alaçıyı götürmüşsən, bişməmiş götürmüşsən. Onu da o qaymaqla Holland pendiri eləyib, qoymayıb Holland pendiri. Qaymaq qoymayıb onu qurusun ya Holland pendiri qoymayıb qaymaq öz sözünü desin. Yəni hansı hansına imkan verməyib ki, öz sözünü desin və belə bir şey çıxıb ortalığa. Və üçüncü bizdə şirniyyat masası olacaq və şirniyyat masasında blinçikdir. Blinçikdə, yəni bildiyimiz blinçikdir, sadəcə blinçikin içində biz ət görmüşük, tvaruq görmüşük və xanım onu şirniyyat kimi təqdim edib, içində şokolad və digərində də qatlaşdırılmış süt. Qatlaşdırılmış süt, amma ki qaynadılmış da, kərikmi rəngində olanla eləməli idi, eləmədi. Çünki vaxtı bitdi. Stop dedik, şirniyyatını çatdırmadı. Elə bilincikin birinci çömçəsini döktü, birinci layı qızardan da vaxtı bitdi. Ona görə də biz bugün şirniyyatsız qalırıq. Və masanı yığışdırıb sadəcə şirniyyat masası hazırlaya bilərsən, yəni çayın, konfetin nə qoyacaqdınsa onu hazırla, biz o masada əyləncəyə keçirik. Olur. Əgər siz də yarışmamızda iştirak eləmək istəyirsinizsə, onu da ekranda gördüyünüz Instagram səhifəsinə və elə yenə də ekranda gördüyünüz telefon nömrəsinin WhatsApp-ına özünüz barədə məlumat yazın, gəlin yarışmamızda iştirak eləyin. Bilmək olmaz, bəlkə qalib elə siz özünüz olacaqsınız. Qalibləri isə çox gözəl hədiyələr gözləyir. Bir-birindən fərqli məişət əşyaları. Qatılın yarışmamıza, qalib olun. Əyləncəvi təqdim elə. Əyləncəvi gördüyünüz kimi kılan Mimi. Mimi. Mimi? Mimi, cıt-cıt yaxı Mimi. Cıt-cıt deyil mi? Aha. Mimi. Mimi. Salam əleyküm. O belə qızı yola sardım. İndi mən gəlmişəm oyun yerinə. Yaxşı eləmişsin. O qız çoo getdi. Necəsiniz? Sağ olun, siz? Yaxşısınız. Necəsiniz Xeyra xanım? Yaxşı. Xoş gəlmişsiniz. Ay, uşaqlar nə dəstə hafırlar. Əyləncəyə başlayaq.
başlayaq. Biz hiç başlamışıq. Doğru da? Da! Mənə sən məlumat verə bilərəm özü də. Ha! Oynayaq da, duruq, duruq, duruq. Tezə. Buç. Görsənərsən, ustan kimdir saç ustan? Mən! Qəşəndir. Qəşəndir. Və sən? Təzə rənglərdən. Dəqiq olsun, sabah görəcəyik də sizdə. Görək, necə bacaracaq, əyləncəm. Biricim. Sən də sabahdır, düzdür. Ha, mənim ağlım, necəsiniz bir daha salam? Bu elə belə, deyəni belə bir qaynanadır, baxır, ara bura, ara bura, nəyə baxırsan? Öyrənməksən, gəl oynayam. Çıqını, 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 çıqını. Bu söz deyir, elə bilmə, elə niyəcəm. Adım nədir? Adımı bilmirsən? Yox! Bayaqdan səhəcək. Tut! Ya, mırt-mırt. Mırt-mırt daha bayaq dedilər də. Ya, bu mırt-mırtdır. Bu rəngli mırt-mırtdır. Mırt-mırt yox, bir mırt-çıqa. Mırt-çıqa olar. Cırt-çıqa! Hə, o da ola bilər. Aysa! Yığıb bizi bura. Ay, yoxdur yox. Əyləncəmiz bitdi. Əsas bir yaxşı idi. İmkan yoxdur. Hə, yaxşı. Hə, əyləncəmiz bitdi. Yaxşı idi. Sat burnumu çıxardı. İmkan bir. Hə, yaxşı. El eləmək ki, əyləncəyə sıfır deyək. Kim? Mən. Yaxşı. Yaxşı, Xəyalə xanım. Sizi səhnəyə dəvət edirəm. Madmazel, gələk səhnəyə. Hadi yardı, yardı, yardı. Görək kim kimi yardı. Ha? Getdi bir qədər fikrə. Dedi, əziz körpələr. Xəyalə xanım yığır. Xəyalə xanım, saqqalın hələ bizdən deyir. Ha? Çatdıra bilmədiyim bilinç budur da. Əsas odur, hamının yanında əyləncə var. Yəni, çatdıra bilmədiyi bilinç budur. Onu vaxtı tamam olandan sonra bişirdi ki, təqdim eləsin. Əslində, belə olacaqdı. Bəli. Bir dənə ümumi masa görünüşünə, yəni, hazırlayıb çatdırsaydı, buna da gəlir. Burası daha da var, ha? Avtomatik sıfır alır, şirniyyatdan, hamıdan sıfır alacaq. Amma şirniyyat masası budur. Bir dənə qısa şirniyyat masasına, bilinçkin görünüşünə və xanımın əyləncəsinə fikir bildirək, sonra keçək səs verməyə. Buyur, Sultan. Əyləncə yaxşı idi, xoşuma gəldi. Xoş, təşəkkür. Dava, yox, xoşuma gəlmədi, amma belə normal idi yəni. Tökün məsəli. Bəli, bilinçkində belə üstdən yağlar görünür. Ana dadı? Dadına da baxdım. Baxdın, ki daşın ağzına da baxdım. Həm də sənin qalbın heç nə yox idi. Görünüş də zətən baxılmış oldu, doca. Bəs içini?
Bildiyimiz malakodur da zaten. Sıkışı onu malakodur zaten. Onun da adını bilmeye ihtiyac yoktur. Xəmirdə zaten özünü şişirir, bilirəm. İnsan özünə güvənir, düzdür. Mən də özünə güvənirəm. Sabahım yox, bir şeyinə sənə baxarım. Yaxşı? Yaxşı, bilərik. Onu da bilərik. Günlər necədir masa, necədir eyləncə? Eyləncədə klon uşaq eyləncəsidir. Biz burada yana körpə uşaqlar deyilik də. Klonla eyləmək. Çox sağ ol, əziyyətə görə, həqiqətən. Sağ ol, günlər. Blinçikə gəldiyidə isə belə qızarmış. Ancaq bu, bilməm, şirniyyət deyil, axı qızarmış. Aha, bir daha. Yağlı, şirniyyət, mən belə bir şey görmüşüm. Siz nədə baxarıq sabah? İnşallah. İnşallah, özünüzə güvənməyin. Hər şey qarşılıq olacaq və ədalətli olacaq. Sabah, sən, belə gör, sən. Görüşürüz. İnşallah. Bir de bunu bildirmek istedim ki, sen kartuşkan demiştin. Yani bana bak, yanmış bu olur. Böyle olur. Ha, böyle olur. Ali, görünüşü necədir masanın, şirniyyat masasının? Şirniyyatı burada onsuz da qiymət verməyəcək, sadece fikir bildirə bilərsən və əyləncə necəkdir? Normaldır. Şirniyyat normaldır. Sadece o iradı Sultan Düzü'de de döndürüm, o məndə də elə deyildi hətta. Ondan biraz ağırdı, yəni qız tam qızarmışdı, yanmış dedi. No, amma orta. Eyləncə necə idi? Yaxşı idi. Əlli-əlli. Görüşərik sabah. İnşallah. Biri gündə görüşərik. Mən ədalətli onu sevirəm, əzizim, əzizlərim. Təşəkkürlər gəldiyimizə görə, Xəyalə xanım. Və gedirik ədalətli səs verməyə. Günayın evində qonaq olduq. İlk olaraq masa düzümündən danışmaq istəyirəm deyərdim ki, amma masada nə var idi ki, nə də danışım. Masa düzümün bəyənmədim bir xanım üçün çox primitiv, sadə bir şey idi. Heç yarışma üçün hazırlanan masa deyildi. Masasına verdiyim qiymət 2. İlk öncə masa görünüşünə qiymət vermək istəyirəm. O qədər də ürək açıcı deyildi, amma verəcəyim qiymət. Qarşılama gözəl idi. Əlaydı. Süfrəyə gəldikdə süfrəyə verəcəyim bal 3. Qarşılaması yaxşı idi. Yəni xoş görünüşlü. Süfrəsi yaxşı deyildi. Ona verəcəyim xal. İlk yeməyi toyuq sosu. Tomatı çox-çox idi. Kartofları əzilmişdi, püre olmuşdu. Bir də ki, toyuq deyildi deyə hazır alınma budları idi hamısı deyə. Onda dadı nə dad olur ki? Yəni, dadlı sos deyildi. Sırf əziyyətini nəzərə alırım. 4. İlk yeməyimiz toyuq sosu idi. Görünüşü ürək açıcı deyildi açığı. Yəni, amma dadı xoşum gəldi. Xoşum gəldiyinə görə də verəcəyim qiymət 6. İlk xörəyi toyuq sosuydu. Toyuq sosuna verəcəyim balı. Sos bildiyimiz kimi sosdur. Yəni kartofdan hazırlanmışdı. Onun dadı yox idi. Onu bəyənmədim. Verəcəyim xal 4. İkinci yeməyi jülyen. Jülyen əslində ən çox sevdiyim yeməkdi, amma bu jülyen deyildi. Dadını bəyənmədim. Köbələklər çiy idi. Jülyenə verdiyim qiymət. İkinci yeməyimiz jülyen. Açıq heç vaxt dadına baxmamışdım, çünki göbələyi sevmirəm o yüzdən. Amma dadını tam bilmədiyim üçün verəcəyim qiymət 5. İkinci xörək jülyen idi. Jülyenə verəcəyim bal 3. Jülyen yemək isə jülyen oxşamırdı, düzün olsun, heç göbələk ölməmişdi, yəni. Bildiyimiz jülyen deyildi, dadına da baxmadım, yəni gülünc gəldi və ona verəcəyim xal 2. Şirniyyatını çatdırmadı, avtomatik 0 yazılır. Şirniyyat olmadığı üçün birbaşa verəcəyim qiymət təbii ki 0. Şirniyyat olmadığı üçün 0. Təəssüflər olsun üçün şirniyyatı çatdırmadığına görə ona verəcəyim xal 0.
Əyləncəsi maraqlıydı. Klon maraqlıydı. Düzdür, yəni belə deyim ki, çox belə bacarıqlı, istedadlı klon deyildi. Elə klonlar vardı ki, məsələn, burada danışardı, biz ölərdik gülməkdən. Yəni çox da belə bacarıqlı klon deyildi, amma yenə də nəsə eləməyə çalışdı. Əyləncəsinə verdiyim qiymət 7. Keçək əyləncəyə. Əyləncənin isə açığı tam o 4-dür, çünki klon nəsə biraz xoşum gəlmədi, amma bunu pis deyildi. Ona da verəcəyim qiymət. Əyləncəyə gəldikdə isə mən özüm üçün deyirəm, mən uşaq deyiləm ki, kimsə klon kimi mən əyləndirsin. Yəni, elə də əylənmədim, amma əziyyətinə görə 5. Əyləncəsi yaxşı idi, düzdür, uşaqlar üçündür klon. Biraz güldü, yəni de deyərlər. Ona da verəcəyim xal. 5. Günay. Bəli. Qonaqların getdi. Özün necəsən? Şükür, yaxşı. Pozitiv. Həmişəki kimi bəli. İşinə bəyənməməkləri səni ruhdan salmadı yəni. Xeyr. Amma sabah onların görüşəcək. Qisasan, qisas. Bəli. Səncə haqsız iradlar bildirirdilər ki? Əlbəttə ki, haqsız. O boyda əzab, əziyə, ən azından bir şeyə, ya yeməyə, necə deyim, qiymət verədilər, ya süfrənin özünə qiymət verədilər. Amma... Heç nə, bəyənmədilər. Şirniyyatını da çatdırmadım deyə o avtomatik öz yerində... Bəli, bəli, o heç. O, yəni ki, anlaya bilərəm ki, o nəyə görə saat baxımından çatdıra bilmədim. O saat 10 dəqiqə falan lazım idi ki, yəni onu çatdırım, amma çatdıra bilmədim. Heyflər olsun. Aydındır. Bayaqdan elə masada da ancaq belə təhdidlər, hədələr, sabah görəcəksiniz, sabah görəcəksiniz. Onda mən belə başa düşdüm ki, sabah əgər hər şey yaxşı olsa da, gözəl dadlı yeməklər yesən də, yenə də pis deyəcəksən. Xeyr, mən düzə düz. Düzə düz? Bəli, bəli. Yaxşı, düzə düz olan Günay. Niyə dünən əlidə tutduğu iradları bugün təkrarladın? Çünki haqlı kəmə tutmuşam o əldə. Amma biz eyni şeyləri sən özündə təkrarladın. Yenə deyərəm, sizin hər kəsin öz dadına uyğun bir təamları var. Məsələn, sizin dadınıza başqa bir təam gələ bilər. Mənim də hər kəsin öz zövqü deyil ki, mənim də zövqüm olsun. Onlar bəyənmədilər, üçü bəyənmədilər. Burada heç bir problemi yoxdur. Aydındır. Mən yenə də sənə təşəkkür edirəm, bacardığını ortaya çıxartdın. İnşallah ki, layiq olan xallarını alarsan. Sabah isə biz Gülnar gildəyik. Bəli, bəli, bəli. Gülnar xanım sabah bizi necə qarşılayacaq? Gülnarın əslində təcrübəsi var. Niyə? Çünki yarışmamıza ikinci dəfə qatılan iştirakçıdır. Görərik. Buradan tamaşaçılara demək istəyirəm ki, əgər siz də Günay kimi birinci dəfə, Gülnar kimi ikinci dəfə yarışmaya qatılmaq istəyirsinizsə, onda ekranda gördüyünüz Instagram səhifəsinə və telefon nömrəsinin WhatsApp-ına özünüz barədə məlumat yazın, yarışmamıza qatılın. Buradan isə birbaşa Gülnara səslənirəm ki, Gülnar bir gün sizdə, bir gün bizdə.